Niye kanatı, Perviz, Bülbül'e, duet ortağı Türkan Velizade'den ayrılıp. İlk az, az haber, koma istinaden haber verir ki, Meyxanası bu barədə Xəzər TV-də yayımlanan Hər şey daxil verilişində deyib. Mən heç bir zaman bir insandan səbəbsiz yerə kənarlaşmıram. Mənə qardaş qədər yaxın olan dostumun toyu idi. Türkanı çağırdım, gəlmədi. Mən də buna görə ona uğurlar arzu elədim. Ayrılığa səbəb budur. Həmin anları təqdim edirik.